Buradan Qax rayonunun El Resort otelinin rəhbərliyi məhsul işçilərinə atəşli salamımı göndərirəm. Əskərlərə göndərdikləri yardım və payı halal eləsinlər. Allah olan canını sağ eləsin. Əskərlərimizi də Allah müzəffər eləsin inşallah. Başda Mamedov Elnur olmaqla buradan düz tam olaraq atəş nöqtə Qax atəşli salamlar. Elnur sağ ol dedi. Allah var eləsin. Onlar böyle müdafiə üçün mədəni götürür. Müdafiə təminat üçün mədəni götürür. Hər bölgəyə gedəndə haradakı çəkilişə imkan var belə eləyirik. Allah sağ eləsin. Allah əskərimizi müzəffər eləsin. İndi 2-2 hər batareya.